Son 3-4 ildə ilin son günündə elədiyim ən əsas şeylərdən biri ilin son hesabatını yazmaqdır. İlin son hesabatını yazdığım zaman bu il ərzində etdiklərimi və etmədiklərimi daha aydın şəkildə görə bilirəm. Bunun mənə hansı faydaları olur? Bu haqda çox şey danışa bilərəm. Amma ən əsas faydalarından biri odur ki, hesabatı yazarkən bu il çatdığım məqsədlərə baxıram və o məqsədlərə çatmaq üçün hansı addımları atdığımı, nələri fərqli etdiyimi, bunlar üçün hansı dəyərləri özümdə formalaşdırdığımı daha aydın şəkildə görürəm. Eyni zamanda çatmadığım məqsədlərim də olur, bu isə mənə zəif cəhətlərimi göstərir və hesabatı yazdıqdan sonra hər zaman növbəti il üçün də məqsədlərimi qeyd edirəm. Keçən il planlayıcımda 2024-cü il üçün özümə bir il sonraya məktub yazmışdım və indi ilin son günündə o məktubu oxuyuram və həqiqətən də orada yazdığım şeylərin 95%-nə çatdığımı daha aydın şəkildə görürəm. Bu bir daha məqsədlərimizi yazmağın nə qədər əhəmiyyətli olduğunu, özümüzə öncədən mesaj göndərməyin nə qədər vacib olduğunu göstərir. Və bugün 2024-cü il 1 yanvardır və mən 2025-ci il üçün yenidən özümə bir il sonraya məktub yazıram. Salam dostlar, hər birinizi 2024-cü ildə kanalımın ilk videosunda xoş gördük. Bugün 1 yanvar 2024-cü il həftənin birinci günüdür. Yəni, hansısa bir məqsədə başlamaq istəyənlər üçün ən gözəl gündür. Çünki bugün həm həftənin, həm ayın, həm də ilin ən birinci günüdür. Yeni ilə keçid eləyərkən, ilk elədiyim ən əsas iş bu il üçün öz hədəflərimi, məqsədlərimi yazmaq və illik planlamamı tərtib eləməkdir. Əgər xatırlayırsınızsa, daha öncəki planlı olmaq nə üçün vacibdir adlı bir video çəkmişdim və bu videoda istifadə elədiyim planner haqqında sizə danışmışdım. 2023-cü ilə baxdığım zaman görürəm ki, məqsədlərimin əksər hissəsinə çata bilmişəm və bu məqsədlərimə çatmaqda ən mühüm rol oynayan hissələrdən biri də məhz bu planlayıcıdan istifadə eləməyim idi. Haqqında danışdığım planlayıcı daha öncə də videomda göstərmişdim. Bu planlayıcının mənə hansı faydaları oldu, məqsədimə çatmaqda mənə necə kömək elədi, bu haqda qısa olaraq demək istəyirəm ki, ən əsas köməyi ondan ibarət idi ki, ilə yeni girərkən burada özümə 2024-cü ilə bir il sonraya mesaj yazmışdım və İndi dönüb o mesaja baxdığım zaman görürəm ki, orada yazdıqlarımı, hətta bəzi hissələrini hərfi-hərfiyyən yerinə yetirmişəm və məqsədlərimə çata bilmişəm. Eyni zamanda gündəlik olaraq öz hədəflərimi, məqsədlərimi, tasklarımı qeyd edib buradan daha rahat izləyə bilirdim. Hər şey əlimin altındaydı və sadəcə nazik bir dəftərdə idi. Həmçinin burada aylıq hesabat, növbəti ay üçün məqsədlər yazırdım ki, bu da ki, təkcə bir il sonraya olaraq məqsədlər deyil, eyni zamanda hər ayın özü üçün də məqsədlər təyin edib yazmağımda mənim üçün hissə ayırmış olurdu. Bundan başqa olaraq burada oxuduğum kitabları, gəzdiyim yerləri, il ərzində ağlıma gələn ideyaları hamısını qeyd eləmişdim və dediyim kimi sadəcə bir dəftərdə, nazik bir dəftərdə ibarət olduğu üçün istədiyim yerə özümlə daşıya bilirdim. Ona görə də qərar aldım ki, növbəti ildə, yəni bu ildə yenə də bu planlayıcıdan istifadə edeyim. Lakin bu planlayıcıda bir qədər təkmilləşdirmə aparılıb, hansı ki rəngi dəyişib, ən əsas olaraq, görüntü olaraq indi mənə daha xoş gəlir. Çünki bu rəng eyni zamanda ən sevdiyim rənglərdən biridir. Planlayıcının içi haqqında sizə bu videoda sonlarda daha ətraflı danışacağım. Amma burada qeyd eləmək istədiyim odur ki, planlayıcının daxilində bir sıra dəyişikliklər var. Hansı ki müsbət yönə doğru. Keçən ilki planlayıcıda bəzi nüanslar var idi ki, o nüanslar mənim də bəzi hissələr xoşuma gəlmirdi. Daha yaxşı olacağını düşünürdüm. Və bu ilkində də həmin o dəyişikliklər yerinə yetirilib. Orada oxuduğum kitablar üçün hissə vardı, amma izlədiyimiz filmlər üçün bir hissə yox idi. Filmlər olsaydı, bəlkə də keçən il daha çox filmə baxardım, amma geriyə dönüb baxdığım zaman təxminən 5 və yaxud 6 filmə baxmışam və ya baxmamışam. Amma əminəm ki, bu il daha çox filmə baxacam, çünki bu il filmlərə baxmaq üçün burada məqsədlər hissəm olacaq. Oraya onları daha öncədən yazacam və əminəm ki, yazdığım zaman o məqsədlərimi yerinə yetirəcəm. Bundan başqa bəzi hissələr var ki, onlar elə eyni şəkildə qalıb, məsələn, bu il sınayacaqlarım, gəzəcəyim yerlər, uğurlarım və s. kimi buraya doğum günü hesabatı əlavə olunub. Məsələn, mən hər il öz doğum günümdə özüm üçün bir hesabat çıxardıram, hansı ki, illik hesabat çıxardığımı qeyd eləmişdim. Amma keçən ilkində doğum hesabatı yox idi, mən doğum hesabatımı ayrıca olaraq kompüterimdə qeyd edib və yaxud da başqa bir dəftərdə qeyd edirdim, amma indi onu da artıq kompakt şəkildə buraya yazıb saxlaya biləcəm və bunu növbəti illərdə istədiyim zaman dönüb geriyə
hesabatıma baxa biləcəm elə planlayıcım ilə birlikdə. Bundan başqa olaraq burada zənciri qırma hissəsi bir qədər artırılıb, yəni 2 aydan ibarətdir. Keçən il 1 ay zəmi qeyd olmuşdu. Ən xoşuma gələn hissələrdən biri, burada əlavə olunan hissələrdən biri də yuxumuza sərf elədiyimiz zamanı izləmək üçün hər ayın önünə bu şəkildə belə bir xana əlavə olunub, belə daha yaxın göstərim. Yəni ki, biz burada hər gün neçə saat yatdığımızı yaza biləcəyik. Bəzimiz yuxu rejimimizə əməl eləmirik. Bir gün 5 saat yatırıq, bir gün 10 saat yatırıq və o gün keçəndən sonra artıq o gün haqqında düşünmürük. Amma burada yazdığımız zaman daha aydın şəkildə yuxu rejimimizin hansı vəziyyətdə olduğunu görə biləcəyik və bu bəlkə də bəzi şeylərin sağlamlığımızla bağlı dəyişiklik etməyimizin fərqinə varmağımızda bizə daha çox kömək olacaq. Bundan əlavə olaraq eyni zamanda yanına maliyyə savadlığı ilə bağlı bir xana da əlavə olunub. Bir çoxumuzun bilirəm ki, maliyyə ilə bağlı problemimiz var. Xərclərimiz daha çox olur, bəzən qazancımızdan daha çox xərc olur və bu pulumuzu idarə eləməkdə bizə çətinlik törədir. Və necə ki, yuxumuzu izləmək bizə sağlamlığımızla bağlı olan çox şeyin fərqinə varmağımızda kömək olacaq. Eyni şəkildə pul ilə bağlı olan hissə də bizə qazancımızı doğru idarə etməklə bağlı hansısa məlumatları aydın şəkildə gözlə görülən edəcək. Ona görə də düşünürəm ki, bu hissənin əlavə olması da çox möhtəşəmdir. Digər bir dəyişiklik isə burada planlayıcı ilə bağlı olan hissələrin xanalarının böyüdülməsidir. Hansı ki, keçən ilkində xanalar çox kiçik idi. Mənim şəxsən özümə görə o xanalar kifayət eləmirdi. Amma bu ilkində həmin o xanaların ölçüsü də böyüdülüb və bu şəkildə biz daha çox task qoyub, daha çox taskımızı yerinə yetirə biləcəyik. Mənə görə planlayıcı ilə işləmək çox mühümdür, çox əhəmiyyətli bir rol oynayır. Çünki yenə dediyim kimi, müasir dünyada məlumat bolluğunun daxilində yaşayırıq. Fikrimizə çoxlu ideyalar gəlir, gün ərzində eləməli olduğumuz çoxlu şeylər olur. Amma məlumat bolluğunun içərisində hər hansı bir məlumat, hər hansı bir xəbər bizim fikrimizi yayındırır və eləməli olduğumuz o vacib şeylər yadımızdan çıxır. Amma bu şəkildə planlayıcı ilə işləmək bizə kömək olur ki, biz məqsədlərimizi gözlə görülən edirik, unutduğumuz zaman açıb baxırıq və o məqsədlərimizi yadımıza salırıq və onları yerinə yetiririk. Bu şəkildə isə məqsədlərimizə və arzularımıza daha tez çatmış oluruq. Videonun əvvəlində dediyim kimi, planlayıcıda hər zaman ilimin son hesabatını qeyd edirəm. Eyni şəkildə yeni il daxil olduğu zamanda o ilin məqsədlərini daha öncədən planlayıcıda qeyd edirəm. Məqsədlərimi qeyd edərkən hər zaman onları bir neçə hissəyə bölürəm. Bunlara şəxsi inkişafla bağlı olan məqsədlər, ailə ilə bağlı olan məqsədlər və iş ilə bağlı olan məqsədlər aid olur ki, ən əsas bunların hər biri üçün tasklar qoyuram. İl ərzində həmin tasklara çatmaq üçün hansı addımları atmalıyam, aylar üzrə o taskları necə yerinə yetirəcəm və s. kimi bu kimi qeydləri aparıram. Ondan sonra isə artıq həmin o taskların hər biri üçün müəyyən qədər burada hissələr ayrılıb. Hansı ki, məsələn, gəzəcəyim yerlər bu mənim əyləncə ilə bağlı olan məqsədlərimi əhatə eləyir. Burada gəzəcəyim yerləri daha öncədən ya şəklini çəkirəm, ya da ki, xəritədə o hissələrə qeydiyyat aparıram. Bundan olaraq izləyəcəyim filmləri ya öncədən qeyd edə bilərəm və yaxud da izlədikcə qeyd edə bilərəm. Eyni şəkildə kitabları. Bu il, məsələn, 25 kitab oxumağı hədəf qoymuşam qarşıma və ümid edirəm ki, bu hədəfimə çatacağım. Bundan başqa, bu il sınayacaqlarım hissəsini burada qeyd edə bilərəm. Hansı ki, bu sınayacağım şeylər uzun müddətli istədiyim şeylər də ola bilər və yaxud da ertələdiyim şeylər də ola bilər. İl ərzində ola bilər ki, ağlıma hansısa bir yeni ideya gəlsin, onu da buraya qeyd edə bilərəm. Uğurlarım hissəsi mənə görə çox vacibdir. Çünki uğurlarımızı qeyd elədiyimiz zaman daha çox motivasiya oluruq. Növbəti uğurlara çatmaq üçün daha həvəsli özümüzü hiss edirik. Ona görə də mütləq şəkildə siz də əgər il ərzində hansı bir uğur əldə edirsinizsə, onu qeyd edin və tez-tez o uğurlarınıza baxıb özünüz özünüzdən fəxr edin, özünüzdən motivasiya alın. Və bir il sonraki mənə bugünə məktub videonun əvvəlində danışdığım hissədir ki, çox əhəmiyyət kəsb edir. Biz nəyi yazırıqsa həqiqətən də o yazdıqlarımıza uyğun yaşayırıq və onlara çatırıq. Ona görə də siz də çalışın ki, özünüzə, öncəki özünüzə, bir neçə il öncəki özünüzə yaxşı məktub ötürün. Belə dostlar, istədim ki, ilin ilk günündə sizlərlə həm planlayıcı haqqında öz fikirlərimi, həm də ki, illik planlamanı yazmaqla bağlı olan fikirlərimi bölüşüm. Ümid edirəm ki, bu video sizlər üçün də faydalı olacaq. Yeni ildə hər birinizə bol-bol uğurlar arzu edirəm. Ümid edirəm ki, sizlər də öz məqsədlərinizə, arzularınıza çatmaq üçün inamlı addımlar atacaqsınız. Növbəti videolarımızda görüşmək ümidi ilə, salamat qalın.